Demək olar ki, Masazır ərazisində torpaq qoymayıbdı. Satdığın satıb, satmadığın hektarlarla yaxınlarının, qohumlarının, dostlarının adına sənədləşdiribdi. Və özünün sayı hesab olmayan mülkləri var bu saatı. Şəhərdə mənzilləri, Duzlu Gölün qırağında bir hektarın içində laquna, restoranı, Masazırın girişində 1000 kvadrat 2 mərtəbə obyekti, Xırdalanda bir hektarın içində obyekti, evi. Demək olar ki, sayı hesabı yoxdur. Masazırın o yeri yoxdur ki, bu adamın torpağı olmasın. Laçın rayonunda məcburi köçkün olan İbrahimov Şahin, Masazır rayonu bələdiyyə sədrinin qanunsuz əməlləri haqqında danışıb. O, bələdiyyə sədrinin vəzifəsindən sui-istifadə edərək ona məxsus torpaqları qanunsuz ələ keçirdiyini bildirir. Laçın rayonundan məcburi köçkün İbrahimov Şahin. Mənim şikayətim Masazır qəsəbəsinin bələdiyyə sədri Siyanfər Əliyevdəndir. Şikayətim bundan əlaqədardır ki, Masazır qəsəbəsi əlavə vahid 46 ünvanda yerləşən torpağımızı, 10 sot torpağımızı, qardaşımın və mənə məxsus olan torpağı Siyanfər Əliyev qanunsuz olaraq özəlləşdirib və orada özünə 3 dənə villa tikib. Bizim əlimizdə çıxarışımız, sənədimiz, qanunu olmasına baxmayaraq Siyanfər Əliyev ora saxta sənədlər düzəldib və 3 dənə villa tikib, hazırda orada 3 dənə villa özü üçün tikibdir. Və bizim şikayətlərə baxmayaraq, biz müraciətlər eləmişik, Siyanfər öz vəzifəsindən sui-istifadə edərək buna dəfələrlə təzyiq göstərib və bizim şikayətlərin heç bir nəticəsi olmuyor. Siyanfər Əliyev 25 il bələdiyyə sədri işləyibdir bu Masazır qəsəbəsində, hamı da onu yaxşı tanıyır. Demək olar ki, Masazır ərazisində torpaq qoymayıbdır. Satdığın satıb, satmadığın hektarlarla yaxınlarının, qohumlarının, dostlarının adına sənədləşdiribdir. Və özünün sayı hesab olmayan mülkləri var bu saatı, şəhərdə mənzilləri, Duzlu Gölün qırağında bir hektarın içində laquna, restoranı, Masazırın girişində 1000 kvadrat 2 mərtəbə obyekti, Xırdalanda bir hektarın içində obyekti, evi. Demək olar ki, sayı hesabı yoxdur. Masazırın o yeri yoxdur ki, bu adamın torpağı olmasın. Onunla da buna bəs eləmir, gəlib belə məcburi köçkünlərin, gəlib belə bir İnsanların 10 sot, 5 sot torpağına da göz dikir. Bunların gözü nə vaxt doyacaqdır görən? Bizim şikayətlərə baxan yoxdur. Mənim evdə 100 dənə məktubum, telegramam var. Bu adam öz vəzifəsindən istifadə edirlər, hamısını təzyiq edir, hamısına qarşı çıxırlar. Və xahiş edirəm, buna bir əncam kəsilsin, buna bir, bu şikayətə bir baxan olsun. Sağ olun.